Amerika Birleşmiş Devletleri Prezidenti Joe Biden Rusiyaya qarşı sanksiyaları gücləndirən yeni sərəncam imzalayıb. Bu barədə Ağ Evin saytı məlumat yayıb. Qeyd olunub ki, Rusiyanın hərbi sənaye kompleksinə təchizatla bağlı maliyyə strukturlarına qarşı tədbirlərin həyata keçirilməsi nəzərdə tutulur. Bu arada İsveçre Rusiyaya karşı en son kabul olunan 12. sanksiya paketine koşulub. Qeyd edək ki, 14 dekabr Avropa İttifaqı Rusiyaya karşı 12. sanksiyalar paketini təsdiqləyib. Bununla da İttifaq Rusiyadan həm də almaz idxalına qadağa qoyub. Yeni sanksiyalar paketi ikili təyinatlı məhsul və texnologiyalara yeni ixrac məhdudiyyətlərini nəzərdə tutur. Həmçinin 29 Rusiya şirkəti və bir neçə şəxs qara siyahıya salınıb. Yuxarıda sadalananlardan əlavə olaraq Rusiyadan maye propan qazının, lityum bateriyaları və pualar üçün komponentlərin idxalına qadağa qoyulub.